Salam dostlar, Texnogit kanalındasınız. Bu mənim valid. Çoxdan da Samsung yox idi deyəsən, lazımdır dostlar. Samsung Galaxy A seriyası bu il yenilənib. Galaxy A7 2018 haqqında danışıram. Qiyməti 799 manatdır. Rəsmi olaraq dükanlarda və o 3 kamerası olan ilk smartfondur. Mənim üçün bu cəlbedici gəldi. Məncə, yəni başqa modellərdə, hətta flagman modelində olmayan kameraları Samsung özünün orta segment smartfonuna qoydu və cəlbedici gəldi. Hologramı da var. Burada yazılıb üçlü əsas kamera, qaranlıqda parlaq şəkillər, f1.7, diafraqması çox işıqlıdır. Ona görə də yaxşı şəkillər alınacaq. Geniş bucaqlı kamera da var. 120 dərəcəni çəkən kamera var. 6 düymlü Full HD Plus Super AMOLED, 64 GB daxili yaddaş və operativ yaddaş 4 GB-dır. 3300 mAh-lıq akkumulyator var bu smartfonda. Təbii ki, bu çox deyil, amma abrendlər üçün artıq normaldır. MicroSD kart dəstəyi də var. 2 SIM kartlı Samsung Pay sistemini dəstəkləyir. Yəni burada NFC var və NOX, Samsung'un özünün təhlükəsizlik sistemi olan NOX. Smartfonun göy rəngdədir, yəni parıldayan mavi rəngdədir, blue rəngindədir. 800 manatlıq smartfona dostlar Samsung nə qoyur? Təbii ki, kağızlar, IMEI kodlar, micro USB kabel. Bəli dostlar, A seriyasına çox maraqlıdır ki, A seriyasının keçən ilki versiyalarında artıq USB Type-C qoyulmuşdu, yəni daha müasir və daha progresiv bir USB girişi. Burada yenə də micro USB-yə qayıtdılar. Niyə? Wow dostlar, qulaqlıqlar, qarnituras vakumlu deyil, köynə tipli, yəni lap ucuz modellərə əvvəllər qoyduğu qulaqlıqlardır. Hələ qulaq asmamışam, amma inanmıram ki, burada yaxşı bir səs olsun. Adaptorda 100% zəif 1.55 amperliydi. Olmaz ki, 2 amperlik adaptor qoyasınız ki, yəni insanlar əziyyət çəkməsin, yəni bir balaca sürətli alsınlar bu çarjı smartfonda. Niyə də siz bunu qoyursunuz, mən bilmirəm. Və silam və iynə. Hətta iynədə belə qənaət edir. Yəni adı iynə olsa da, yəni bu slotu açmaq üçün. Amma digər modellərdə heç olmasa bir balaca onun tutacağını, flanını biraz iri etmişlər. Yəni biraz rahatdır da bunu tutmaq ən azı. Burada konkret iynədir, yəni bir məftildir, sadəcə onu belə əyiblər və silam. Bu da olub iynəsi. Başqa qutuda heç nə yoxdur, aydın məsələdir. Case falan qoymurlar. Samsung açaq. Qeydim ki, arxası şüşə, yəni tam şüşə korpus deyir bizə Samsung. Yəni, hər halda mən belə başa düşdüm videolardan, reklamlardan. Təbii ki, üçlü əsas kamera, şüşə korpus özü də bu cür rəngdə, belə bahalı görünən rəngdə, metaldan falandan, yəni bu cəlbedici bir təklif oldu. Yəni, ona görə mən bu smartfonu diqqətlə baxmaq istəyirəm ki, hər halda A seriyaya böyük bir önəm verir Samsung, J-dən fərqli olaraq. J artıq çox büdcəli seriyadır. Ona görə də maraqlı gəldi bu smartfon nə olacaq dostlar. Dərhal götürən kimi təbii ki, bu cür korpuslar dərhal onlar barmaq izlərini çox yaxşı yığırlar özlərinə. Arxası həqiqətən də şüşəyə oxşayır. Amma dostlar, yaxşı, okey, gəlin baxaq görə nə var burada dostlar. 6 düymlük Full HD Plus resolution-ı olan bir displeydir. Super AMOLED, təbii ki, Samsung-un necə lazımdır, baxandırırıq. Secured by NOX, yəni burada NOX adlı təhlükəsizlik sistemi var Samsung-a aid. Android, Samsung Galaxy A7, Android-ın 8-ci versiyası, 8.1 yox. Niyəsə elə 8-dir, bəlkə də yeniləndi 8.1-ə. İndi mən yandırım, telefonu aktivləşdirim və sizə deyəcəm əsas məsələlər nədir. Yandırdım, aktivləşdirdim, bir neçə proqramı bura yüklədim, barmaq izimi falan qeydiyyatdan keçirdim və ilkin təəssüratlarım artıq var. Birincisi, xoşuma gələn nədir dostlar bu smartfonda? Bu onun görünüşü. Həqiqətən də smartfon, xüsusilə bu rəngdə, yəni qara rəngdə var bu smartfonun, tünd boz qara. Bir də var, bax, belə rəngdə, bu mavi rəngdir. Mən özüm bu rəngdə götürdüm, çünki məncə bu rəngdə, bu rəng buna xüsusi yaraşıq verəcək bu smartfonu və həqiqətən belədir. Yəni bunu mən şəxsən baxanda bu arxası belə şüşə örtü, parıldaması falanı, yəni çox qəşəngdir. 3 kamerası burada var dostlar. Qeydim ki, bu 3 kamera modulları hamısı fərqli modullardır. Əsas kamera 24 megapiksilli, avtofokuslu 1.7 aperturalı kameradır. Əlavə 5 megapiksilli dostlar, 2.2 aperturalı və 8 megapiksilli geniş bucaqlı kamera var burada. Bu hansı ki, sizə geniş bucaqlı şəkillər çəkməyə imkan verəcək. Onun aperturası ən zəif aperturadır, 2.4. Ön kamera burada 24 megapiksilli
piksellidir, yəni yaxşı selfie-lər çəkmək mümkün olacaq. 2.0 aperturalı kameralardır. Kameraların görünüşünə aid deyim ki, burada normal görünüş verdilər, yəni kameraya. Amma yəni də iPhone sayağı verdilər də, yəni iPhone-da o istifadə olunan belə şaquli yerləşməsi. Yer gəlmişkən burada prosesor olaraq Exynos 7885 modelindən istifadə olunub və bu orta büdcəli, yəni Snapdragon-la paralel keçirsəm, bu təxminən Snapdragon-ın 6-cı seriyasından bərabər gücdə olan bir prosesordur. Maraqlı tərəflərdən daha birisi o da ki, burada dostlar barmaq izi skaneri arxada yox, məhz yanda, bax burada yerləşdirilib və həmin o barmaq izi skaneri həm də yandırıb söndürmə düyməsidir. Bu bir tərəfdən, yəni ergonomik baxımından yaxşıdır. Yəni bu insan artıq başqa bir yerə barmağını qoymur. Elə adət etdiyi bir yerə barmağını qoyur və mən artıq qeydiyyatdan keçirdim, həqiqətən də işləyir. Ekran haqqında deyə bilərəm ki, dostlar, burada ekran yaxşı ekrandır və yaxşı ki, burada o çolkada, yəni notch yoxdur. Dostlar, yəni indi hamının etdiyi, Apple-ın gətirdiyi bu dəb burada həmin o şey yoxdur, amma yuxarıda təbii ki, çərçivə enlidir. Ona görə də bunu ehtiyat etməyə ehtiyac olmadı. Super AMOLED-dir, rənglər əladır və burada Always On Display qoydular. Bu da mənim xoşuma gələn bir funksiyadır, çünki telefonda saatı və notifikasiyonları görmək üçün mənə ekranı açmaq hər dəfə lazım deyil. Həmçinin müsbət cəhət odur ki, dostlar, burada 2 SIM kart və həmçinin ayrıca memory kartın quraşdırılmasını da saxlayıblar və bu da mən müsbət qarşılayıram. Buna görə like Samsung-a. İndi keçək ilk növbədə, ilk baxışdan görünən mənfi cəhətlərə. Birincisi, mənfi cəhət kimi deyə bilərəm ki, arxa, bu şüşə qapaq, bir balaca xırda bir toxunuşla artıq əl izləri burada qalır və onları hər dəfə silmək lazımdır. Amma bütün bu şüşə korpuslarda bu var. İndi şüşə demişkən dostlar, burada istehsalçı açıq və ya belə də işarələrlə bildirir ki, burada şüşə və metaldır. Bir çox mən videolarda baxmışam, bu smartfon haqqında deyirlər ki, bu şüşə və metaldır. Amma dostlar, burada desələr ki, burada sizə şüşədir, aynə, söhbət arxa qapaqdan gedir. O qədər də inanmayın, çünki şüşə kimi hiss olunmur. Desələr ki, sizə metaldır burada, yəni çərçivə metaldır, o qədər də inanmayın. Çünki mən artıq buna o qədər də inanmıram, dostlar. Burada çərçivə plastikdəndir. Bilmirəm, nə deyirsiniz deyin, amma mən metal çərçivəli smartfonlar görmüşəm, əlində tutmuşam. Smartfonun adını qoya bilərsən metal, amma o əgər sərinlik vermirsə əlivə, əlində metal kimi hiss olunmursa, sən başa düşürsən ki, bu plastikdir, dostlar. Bəli, burada çərçivə plastikdəndir smartfondan. Və bu da mənə çox qəribə gəlir ki, Galaxy A3 2017-də, Galaxy A5 2017-də çərçivə metaldan idi və o bu smartfonlara samballıq verirdi. Həqiqətən də o smartfonları mən əlimdə tutmuşam. Onların arxası həqiqətən şüşə idi, çünki toxunurdun soyuq idi, telefon ağır idi özü şüşə istifadə olunduğu üçün və çərçivə də metaldan olduğu üçün o smartfonlar həqiqətən çox möhkəm və samballı görünürdü. Amma bu smartfon uzaqdan əla görünür. Həqiqətən də şüşə və metal kimi görünür. Amma ona toxunandan sonra heç də bu qədər də bahalı və samballı hiss olunmur. Siz 800 manata smartfon satırsınız. Və siz A-klasda, hansı ki büdcəli segment deyil, artıq orta və yüksək segmentə yaxın bir segmentdə smartfon buraxırsınız. Niyə çərçivəni siz burada metaldan hazırlamamısınız? Şəxsən məndə belə təəssürat yaranır ki, bu plastikdən olduğu üçün getdikcə bunun bu kraskası burada, boyası pozulacaq və artıq smartfonun görünüşü pozulacaq. Bundan başqa, mikro USB dostlar. Samsung Galaxy A3 2017-də USB Type-C-dən istifadə olunurdu. Orada su keçirməzliyi var idi müəyyən qədər. Burada su keçirməzliyi yoxdur. Başa düşdüm, 3 kamera qoydunuz. Okey, bəs niyə siz burada qənaət elədiniz, bu metal qoymadınız? 800 manatlıq smartfonda. Bundan başqa 800 manatlıq smartfonda niyə fast charge yoxdur 2018-də? Niyə siz sürətli? Niyə siz hələ də 1.5 amperlik sadə, ən sadə adaptor qoymuşsunuz bura? Qoyduğunuz qulaqlıq nədir? Nə qulaqlıqdır dostlar? Bu nə qulaqlıqdır? Baxın. Qulaqlıq bilmirəm, açmağa ehtiyac heç. Heç baxmaq istəmirəm bu qulaqlıqlara, çünki bu ən ucuz qulaqlıqlardır. Yəni bilmirəm, bu qulaqlıqları qoymaqla məncə smartfonu 800 manata alan istifadəçiyə məncə bir balaca hörmətsizlik elədiniz məncə. Yəni, nə var idi ki, bura vakumlu qulaqlıq qoyasınız?
Yəni nə qiyməti var ki o vakumlu sadə qulaqlıqlar? Hansı ki 2015-ci ildə, 2016-cı ildə siz smartfonlarınıza o vakumlu qulaqlıqları qoyurdunuz. Hansında ki yəni belə orta normal səs qulaqasma olardı. Bu nə qulaqlıqlardır? Bu cür qulaqlığı 800 manatlıq smartfona qoymaqdansa, inanın ki, qoymamaq yaxşıdır. Qoymayın. Hər halda qutuda bunu yazmır Samsung ki, bu şüşə korpusdur və burada metal falan istifadə olunur. Amma saytlarda mən görürəm yazıları. Sözlə yazılmasa da, amma işarə eləyir ki, bu şüşə korpusdur. Bu şüşə deyil, dostlar. Burada 800 manatlıq smartfonu, hansı ki A8 modelinə birbaşa yaxın olan modeldir. Burada ən azı siz, məncə metaldan bir çərçivə etməliydiniz və şüşədən istifadə etməliyiz. Yaraşdırmadım, bu brendə yaraşdırmadım, Samsung'a yaraşdırmadım belə bir hərəkəti. Bu qulaqlıqları da yaraşdırmadım mən. Micro-USB, okey, yəni bu adi bir xəsislikdir, hansını ki edirlər, A brendlər. Zəif akkumulyator qoyursunuz, okey. Kameraları hələ bilməm, bu 3 kamera bura qoymuşsunuz. Bu maraqlı bir gedişdir. Bunu hələ yoxlayacağım və növbəti videolarımda deyəcəm. Amma indidən şəxsən məndə mənfi təəssürat yaratdı ki, yəni 2017-ci ildə sən şüşə və metaldan hazırla smartfonu. Bunun yeni versiyasını bıraxsa 2018-ci ildə qiyməti də azalmayıb, qiyməti arta-arta gedib. Necə ola bilər axı, model getdikcə, il keçdikcə geriləsin. Bu mənim Samsung Galaxy A7 haqqında, bu model haqqında ilkin təəssüratlarım idi. Dostlar, suallarınız olsa, fikirləriniz olsa, nə düşünürsünüz? Yazın bunu videonun altına. Sizcə, yəni 800 manatlıq smartfonda, dostlar, 2018-ci ildə plastikdən istifadə oluna bilərmi? Hər halda siz nə düşünürsünüz? Mənə maraqlıdır. Yazın bunu şərh bölməsində və növbəti videolarda görüşərik. Hələlik.